Hər vaxtınız xeyir olsun. İki ədəd almanız varsa bu gözəl şirniyyatı siz də hazırlayın. Bunun üçün 2 stəkan unun üzərinə 1 stəkan manlı, 1 paket qabartma tozu, 1 paket vanilin, 1 çimdik tuz, 4 xörək qaşığı şəkər tozu əlavə edib bunları qarışdırıram. Digər tərəfdə 2 ədəd almanın qabıqlarını təmizləyirəm. Rəndənin xırda gözündən almanı keçirdirəm. Alma hazırdır. Un qarışımının üzərinə 2 xörək qaşığı duru yağ əlavə edirəm. Almanı öz şirəsi ilə bir yerdə unun üzərinə əlavə edirəm. Üzərinə qatıq 1 ədəd yumurta əlavə edib xəmirə qatıram. Videonun altına dəqiq ölçülərlə resep yazacağım. Bütün ərzaqlar həll olana qədər qarışdırdıqdan sonra xəmir artıq hazırdır. Üzərini örtüb 10 dəqiqə xəmiri dinləndirirəm. Xəmiri 10 dəqiqə dinləndirdikdən sonra bişirirəm. Tavanı ocağın üzərinə yerləşdirib qoyuram isinsin. Tavanın hər tərəfində duru yağla yağlayıram. Xəmirdən bir xörək qaşığı tavaya yerləşdirib vam odda hər tərəfi qızarana qədər bişirirəm. Budur artıq hazır şəkilinə də baxa bilərsiniz. Tam 35 ədəd bərəkətli, çox dadlı, yumşaq şirniyyat alındı. Almanın o gözəl dadı bu şirniyyata ayrı bir ləzzət qatır. Bəyəndinizsə siz də hazırlayın. Fikirlərinizi bölüşsəniz çox məmnun olaram. Yeni videolarda görüşənə dək sağ olun.